gencin eğer icbaristi bir sigorta prosesiyle düz adekvat maaşını almayacaksa, o hekim sənim işlemiyiz. Bu sözleri Kanal 13'a müsahibəsində tibb elmləri doktoru Profesör Adil Qeybulla icbari tibbi sığortanın tətbiqi ilə bağlı danışarkən deyib. Adil Qeybulla bildirib ki, dövlət xəstəxanalarının təchizatı yetərincə deyil, özəl xəstəxanalar hələlik onlardan qat-qat üstünlük təşkil edir. Amma dünyanın hər yerində dövlət xəstəxanalarının təchizatı məsələsi yetərincə aparılır. İcbari tibbi sığortanın əsas hədəfi vətəndaşların sosial müdafiəsinin və sağlamlığın keçidində dayanmaq ve təbii ki, tibb işlerində sosial müdafiəsi təmin edilir. Təəssüflər olsun ki, bu işin təşkil etmək lazım. Və bu işin təşkil edilir, düzgün məsələn, bugün Səhiyyə Nazirliyi var, təbib var. Hələ bu icbari tibbi sığortaya baxan bir qurum da var, o üst qurum, təbibdən üstün. Yaxşı, bu qədər qurumları yaratmaq, onun üst sistemi rəqibliyi salır aşağı. İcbari tibbi sığortanın tibbi tərəfləri Səhiyyə Nazirliyinə həval olunmalıydı. Təşkilatı tərəfləri də sosial güvənlik qurumuna, sosial müdafiə fonduna vs. Yəni, icbari tibbi sığortadan vəsaitlər oradan ayrılmalı və yaxud da hansısa bir sığorta fondu menecer kimi bu işə baş qoşmalı. Qalan məsələlər, tibbi məsələlər bununla Səhiyyə Nazirliyi məşğul. Və bütün xərcləmələr, bu icbari tibbi sığortanın sərf edilməsi vəsaiti, vətəndaşlarla, vətəndaşın bu şeydə nə qədər fayda götürülməsi məsələsi də ilk zamanlar sırf ictimai nəzarət altında olmalıdır. Adil Qeybulla vurğulayıb ki, səhiyyə sistem çərçivəsində çalışmalıdır. Azərbaycan səhiyyəsində hələ heç sistem yaradıla bilməyib. Məsələn, donor haqqında qanun layihəsi var, amma donor mənbəyi yoxdur. Transplantasiya orqan nəqli məsələsi hələ rüsət almayıb. Bizdə heç o məsələ rüsət almaq üçün də təbii ki, mütləq donor haqqında qanun işləməlidir, donor bank olmalıdır. Belə problemlər var. Sadalasaq bəlkə də bu xeyli zaman aparar, amma hesab edirəm ki, bunlar özəlliyini tapmamış. Biz icbari tibbi sığortanın yetərincə vətəndaşın xeyrinə çalışmasından danışa bilmərik. Biz yaxşı olaraq Türkiyə təcrübəsini öyrənə-öyrənə bu işə başlayıraq. Türkiyədə 2000-ci ilə qədər xidmətlə dövlətlə vətəndaş arasında bölünürdü. Bu vətəndaşlara xeyli yüngüllük idi. Sonradan dövlətin iqtisadi qüdrəti artdıqca bunu tamamilə öz üzərinə götürdü. Siz bilirsiniz ki, Türkiyənin dövlət büdcəsi təxminən 198 milyard dollar civarındadır. Rusiyanın dövlət büdcəsindən demək olar ki, eynidir. Məsələn, Türkiyə kimi bir ölkə üçün pis rəqəm deyil bu. Amma bu rəqəm Avropa ölkələri ilə, Almaniyanın, İngiltərələrlə, Fransanın müqayisədə xeyli azdır. Buna görə də, əlbəttə, ona baxmayaraq Türkiyənin təbabəti, mən çox yüksək səviyyədə bir təbabət hesab edirəm və bu Amerika təbabətin bir orada formasıdır. Mən isə bilirəm ki, Türkiyə modelindən istifadə eləmək. Bu gələcədə inteqrasiya baxımından da eyni millət, iki dövlət, yəni bunlar arasında nə qədər inteqrasiya olsa o qədər yaxşıdır bizim üçün və o baxımdan səhvləri olardır.